Xəzər dəniz gəmiçiliyi gəmilərinin sayına görə deyil, onun donanmasının və göstərdiyi xidmətin müxtəlifliyinə görə dünyada ən unikal şirkətlərdən biridir. Son 5 ildə 20 ədəd gəmi donanmanın istifadəsinə verilib. Hazırda Bakı gəmi qarma zavodunda bizim donanma üçün daha 4 gəmi tikilir. Bu barədə Xəzər dəniz gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev Xəzər dəniz gəmiçiliyinin 160 illik yubileyinə həsr olunmuş tədbirdən sonra jurnalistlərə müsahibəsində bildirdi. Bu yaxınlarda bir daha bizim müraciətimizi nəzərə alaraq dövlət başçımız dəstək göstərmiş və yaxın günlərdə əlavə 4 tankerin Bakı gəmi qayırma zavodunda sifarişi nəzərdə tutulur. Ümumiyyətlə, dedikdə isə 2025-ci ilə qədər Xəzər dəniz gəmiçiliyinin donanmasının yenilənməsi proqramı hazırdır və bu proqram təsdiq olunub və həmin proqrama görə 2025-ci ilə qədər 50 ədədə yaxın gəminin alınması və ya tikintisi planlaşdırılır. Yubiley tədbiri Prezident İlham Əliyevin təbrik məktubunun oxunması ilə başlandı. Daha sonra Xəzər dəniz gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar naziri Ramin Quluzadə, SOCAR-ın birinci vitse prezidenti Xoşbəxt Yusifzadə və digər rəsmi şəxslərin çıxışı ilə davam etdi. Tədbirdə SOCAR-ın prezidenti Rövnəq Abdullayev, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov da iştirak edirdi. 160 illik yubiley ərəfəsində Xəzər dəniz gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti yeni dövrə yeni adla qədəm qoydu. ASKO, daha dəqiq, Azərbaycan Shipping Company, tədbirdə qurumun yeni loqosu da nümayiş olundu.